Yer tipli konvektorun quraşdırılması. Gördüyünüz kimi otaqda burada böyük bir şüşəli qapılar var və şimal tərəfdə. Ona görə də bu qapının qavaq hissəsində konvektor quraşdırılıb. Niyə imina konvektor? Çünki radiator qoyulsa, gələ böyük bir radiator olsun burada o da dizaynı pozur. Ona görə də yer tipli konvektor qoyulur və gördüyünüz kimi bütün elə bil ki bu qapının qapı önə boya boyudur. 40 sm enindədir. Bu konvektorlarda ümumiyyətlə yer tipli konvektorlarda həm ventilyasiyalı olan da var, ventilyasiyasız da var. Ventilyasiyasız olan konvektorlar ensizdir sadəcə e, padaca gəlir. E, deməli bizim konvektordan padaca gəlir, fırlanır və qayıdır. Başqa heç bir şey yoxdur konvektorun içində, amma bu konvektorlardır, gördüyünüz kimi 40 santimetr enindədir. Görürsüz ki, kabelləri var və bu hissədə ventilyatordur. İki dənə böyük bir ventilyator var bu konvektorda. Eee, ondan əlavə də Otağın içində termostat da qoyulacaq. Bu yerdə də termostat qoyulacaq. Həmin termostat bu konvektora ə e, signal verəcəyib, o həmin termostat idarə edəcək bu konvektorı, iki konvektoru e, və lazım olanda olandan olana da belə deyə ventilyatorları qoşacaq, qoşmayacaq və Onundan da əlavə ə, bizdə ee kolektorlarda, kolektorların üstündə servoprivod da qoyulub. İndi onları göstərəcəm sizə. Bu evin ə, bütün kolektorlarıdır. Bu ikisi töplü polondur. E yuxarıdakı və aşağıdakı radiator və ə, konvektorların kolektorlarıdır. Gördüyünüz kimi burada servoprivodlar var və həmin termostat lazım olanda ev tam qızandan sonra lazım olan temperatur yığandan sonra bu servoprivodla servoprivod eləcə padat aparatkana bağlayanda müvəqqəti olaraq eləmir ki, bu istili konvektora getməyəcək. Bu sürət sistemi ümumiyyətlə yığmağın mənası odur ki, Çoppolon, gördüyünüz kimi burada 2 dənə motor var. Və hidrostriykalı, bu da tənge cavı da var. Ee, onun səbəbi odur ki, çoppolda aşağı temperatur olacaq. Ee, 40 dərəcə məsələn temperatur su gedəcək. Amma konvektorlar və e, radiatorlar daha da çox temperaturlu su istəyir və ə 45-60 dərəcəyə qədər su olacaq. Ona görə də qombi məsələn, qombi e, qoyacaq 60 dərəcəyə. 60 dərəcədə isə Çopolu istətmə qəti olmaz. E, 40, maksimum 45-də. Düzdür, Çopolunda da hər yerdə dəçikləri var, burada termostatları var. Amma e, ona baxmayaraq, yəni əgər Çopol Çopolun e, yə, yəni içinə 60 dərəcəli su girsə, onda bütün metalaqlar hamısı atacaq. Bu bir, ikincisi də yenə də sıçaqca çox qızacaq. Lazım lazımlı olan olan qədərdən də çox artıqlaması ilə qızacaq və diskomfort yaranacaq. Ə, çox bp olan hissələrdə. Yəni adam boğulacaq istidən. Ə, quru bir hava olacaq. O da insana ziyandır. Ona görə də belə bir ümumi böyük bir qurğu qurulub ki, çöpə e, polların linyalarını və radiator konvektorun linyalarını ayırmaq üçün. Bu konvektorun setkələridir. Belə bir materialdandır, yəni bunun üstündə adam dayana bilər. Deməli, qısa olaraq deyəcəm ki, bu padaçadır. Bu konvektorun padacı SSD faner qayıdır. Burada ventilyatorlar iki dənə və kabellərdən də biraz elektrik sxemindən də biraz danışmaq istəyirəm. Deməli şiddən bizə bizdə 24 volt e, naprüjenyə gələcək bura. Həmin 24 voltla e, işlənir bu, yəni bütün sistem, konvektor və termostat e, və servo privat 24 volt pitaniyə gəlir. Ondan sonra həmin 24 voltdan şey gedir şeyə, termostata. Termostatdan siqnal verir. Lazım olan vaxtı, məsələn, ə, tələb olundanda istilik ventilyatorlar qoşulur və servo privat açıq şəkildə qalır. Ə, konvektor tam gücündə işləyir. Başlayıb işləməyə E, sora istədiyimiz temperaturu otaqda alandan sonra, məsələn 22-yə qoymusunuz və 22 dərəcə çatanda e, ventilatorlar sönür e, və servo privatda e, kolektorun üstündə bağlanır. Müvəqqəti olaraq tam temperatur yığandan sonra e, konvektor tamam elə bilik dayanır da işləmir. Hələ ki bu qədər, yəni Bu gün stəşkan qəd bir konvektor Urvinə düpediz qoyulandan sonra ölçülərinə paralel pəncərəyə paralel olaraq qoyulur və bəkinir yerə, altı yerdən Urvinə qoyulandan sonra bəkinir və ondan sonra bütün sistem çəkiləndən sonra, yəni ekranlar bağlanandan sonra, elektrik qabelləri gələndən sonra içəri Ondan sonra już çaşka tökülür. Oda uruvindən tökülür. Elə tökülür ki, ə, axırıncı litsovoy pol elə bil ki, şeylə bunun konvektorun üstüyünə bir olmalıdır. Düzdür, burada ramka da var. Keçilmə bir dənə ramkalardır belə. Onlar elə bil ki, bu üçünün üstünə oturacaq belə və ə, dırnağı var elə bil ki, belə deyək 8 mm-ə yaxın. Həmen dərsona gəlib üstünə çeymponun üstünə oturacaq. Və setkə də qoyulandan sonra obşiy vid alınır. Всё. Hələlik bu, bu qədər. Video xoşunuza gəldisə like qoyun, zəhmət olmasa. Sağ olun, sağ olun atcam.